Təbii olaraq, məsələn, mənim üçün maraqlı gəldi ki, onun yəni sağlıq durumu o səviyyədədirmi, yoxsa onun adından o profili başqa kimsə istifadə edirmi, amma bu da maraqlı tərəfidir məsələnin. Və bir açıqlama verib ki, Putinin hakimiyyətdən getməsinə həftələr qalıb. Yəni, artıq Putin isterikadadır, o böyük səhvlər buraxır. Bu, bilmirəm, Wagner hadisəsindən sonradır, yoxsa nədirsə bu dövlət çevrilişi məsələsindən sonra. Amma hər bir halda Saakaşvili belə hesab edir ki, Putin hakimiyyətdən getməsinə həftələr qalır. Və bir əməliyyatın anonsudur mu? Yəni, bunu nə cür analiz eləmək olar? Mən çox təəssüf edirəm ki, Saakaşvili kimi demokratiya sayəsində, islahatlar sayəsində çox böyük bir nümunə ortaya qoymuş bir adam bu saat bu vəzifədə gəlib düşüb. Və burada yəqin onun özünün səhvləri də qeyd edilməlidir və Gürcüstan hakimiyyətində sərtliyi, qəddarlığı və biraz Moskvanın xoşuna gəlmək cəhdləri qeyd olunmalıdır. Xoşa gələn bir vəziyyət deyil. Yəni bu xoşa gəlməyən vəziyyətdə ən xoşa gələn cəhət yenə də Ukrayna prezidenti Zelenskinin cəsarətli addımıdır. Yəqin eşitdiniz, o dünən açıqlama verdi ki, mən Ukrayna Xarici Nazirliyinə tapşırıq vermişəm ki, Gürcüstan Ukraynadakı səfirini çağırsın və ona desin ki, 24 saat ərzində ölkəni tərk eləsin, Ukraynanı tərk eləsin, geçsin öz ölkəsində hakimiyyətlə danışıb, Ukrayna vətəndaşı Saakaşvilinin Ukraynaya təhvil verilməsi məsələsini həll eləsin. Yəni, bu çox cəsarətli və prinsipial bir mövqedir. İndi izləyək görək bu cəhd nə ilə yekunlaşacaq. Amma ki, qaldı Saakaşvilinin dediklərinə, açığı Saakaşvili o vəziyyətdə deyil ki, bölgənin gələcəyi ilə bağlı proqnozlar versin və fikir bildirsin. Deyir, canlısı olsun, tək ki, sağ-salamat qutara bilsin bu imtihanla. Amma onun dediyi bu məsələdə təəssüf ki, həll edici deyil. Sadəcə etiraf etmək lazım ki, bəzi ekspertlərin fikrinə görə də Rusiyada preslər sürətlənir və Putinin yanlışları, ölkədəki vəziyyətə nəzarət əldən buraxması getdikcə daha açıq şəkildə hiss olunur. Ümumiyyətlə, necə dəyərləndirdiniz o hadisəni? Əgər bir plan var idisə, bir onun məqsədi olmalıdır, yəni hədəflər götürülür və ona tərəf... Prigojin, Wagner məsələsini deyirsiniz. Wagner məsələsi. Necə olur ki, məsələn, gəlirlər, yaxınlaşan kimin məsələ dayanır? Bu, ümumiyyətlə, nə cür əməliyyətidir? Çox belə qaranlıq məqamları var ki, aydınlığa gətirilməlidir. Ümumiyyətlə, bunun səbəbi nə ola bilər? Yəni, bu əməliyyət keçirilməmişdən əvvəl həm A variantı olur, həm B variantı olur, həm C variantı olur ən axırda. Necə olur ki, bu variantların, necə deyərlər, heç birinin istifadə olunmur və dayanır, hər bir şey dayanır. Nə üçün idik bu? Rusiyanı təhdid etmək idimi, Putinə görsətmək idimi ki, biz bunu eləyə bilərik, eləmədik? Nə demək idi? Və ümumiyyətlə, bu Wagner məsələsində, o dövlət çevrilişi məsələsində başqa dövlətlərində izi görünürmü? Məsələn, Amerikan izi görünürmü? Bilirsiniz, bu tipli məsələlərdə proses bir variantda baş verir, ancaq onun ətrafında o qədər çox suallar yaranır ki, 10 illərlə bəzən o sualların cavabları tapılmır və bu məsələnin də elə gerçək cavabları nə vaxt olacaq demək çox çətindir. Ən müxtəlif versiyalar var, yəni bunun içində o versiyalar da var ki, bunun hətta belə bir versiyada söylənilirdi ki, güya Putin özü bu işi təşkil edibdir və müəyyən addımlar atmaq üçün. Eyni zamanda bu versiyanın başqa variantı da var idi ki, Putin özü təşkil edib ki, sabah Ukraynada baş verən uğursuzluqları, Rus ordusunun uğursuzluqlarını Prigojinin xəyanəti ilə, onun qiyamı ilə izah eləsin. Belə versiyalar var. Mən bu versiyaları qəbul edəmirəm, çünki bu Wagner hərəkatı, Prigojinin bu qiyamı Putin rejiminə dəhşət zərbələr vurdu. Onu tamamilə ifşa elədi hər cəhətdən. Bu versiyalara mən inanmıram. Müxtəlif başqa yanaşmalar da var. Mənim fikrim biraz bu dəfə daha sadə versiya tərəfindədir ki, Rusiya ordusu Ukraynada uğursuzluqlara düçar olmaqda davam edir və buna görə də Putinin tapşırığı ilə bütün qüvvələrin toparlanması, vahid komandanlığa tabi olması xətti seçilir və qərar verildi ki, bütün o Wagner tipli
bu şey özel hərbi şirkətlər Müdafiə Nazirliyinin tabeliyinə keçsinlər, bütün hərbiçilər kontrakt imzalasınlar Müdafiə Nazirliyinə. Belə bir tapşırıq verildi və müddət qoyuldu. Səhvələrəmsə iyulun 1-nə qədər bu baş verməli idi. Və bunun əsas hədəfi də Putin. Putinin burada əsas hədəfi də Wagner qurumu idi və Prigojin idi. Çünki əsas oldu orada güclü qüvvə. Prigojin də buna getmək istəmədi bir çox baxımlardan. Həm də ona görə ki, bu baş versəkdir Prigojin heç bir şey olmayacaq. Prigojin general deyil, hərbiçi deyil. O sadəcə şirkətin böyüyü kimi bu şirkətdən faydalanırdı, istifadə edirdi. Maliyyə potensialı yığırdı, siyasi qüvvə yığırdı, nüfuz yığırdı. Və Wagnerçilər Müdafiə Nazirliyi ilə kontrakta getsələr, orada Prigojin heç bir iş qalmayacaqdı. Prigojin oyundan kənara çıxarılacaqdı. Bu isə, yenə deyirəm, böyük imkanlardan məhrum olmaqdır. Bu məsələyə diqqət elədiniz ki, bu zəng gəldi başqa televiziya kanalından fikrini dağıtdılar. Burada diqqət elədiniz ki, Putin elan elədi ki, Prigojinə, Wagner qurumuna Rusiya dövlətinin neçə yüz milyardlarla köməyi olub da birbaşa pullar vermişik bura. 100 milyardlarla pullardan söhbət gedir. Halbuki elə bir neçə il əvvəl Putin deyirdi ki, Wagner'in Rusiya dövlətinə heç bir dəxli yoxdur, bu müstəqil özəl bir şirkətdir və s. və s. Və birbaşa Wagner'ə pul verməkdən əlavə Wagnerçilərə müxtəlif şirkətlər vasitəsilə qazanc əldə etmək şəraiti də yaradılıbdır. O, bu imkanların da hamısına rəhbərlik edən Prigojin idi. Və bu 1 yıla qədər verilən tapşırığa əməl olunsaydı, Prigojin onun hamısını itirəcəkdi. Və ona görə də Prigojin bunları itirməmək üçün hərəkətə keçmək qərarına gəldi və kifayət qədər inandırıcı bilgilər var ki, Rusiyanın bir çox generalları Prigojinlə birgə hərəkət etməyə hazır idilər. Onlardan birincisinin adı çəkilir, o Suravikinin, general Suravikinin adı çəkilir bəzi başqalarının. Ancaq görünən budur ki, kifayət qədər orduda qüvvə var imiş, generallar var imiş ki, razılaşıblarmış ki, sən hərəkətlə, biz də sənlə birlikdə nə desən eləyəcəyik. Və çox yəqin ki, hakim elitada da Prigojindən birgə mövqədə olan şəxslər var. Çünki onların da öz məqsədləri var idi. Prigojin, deməli, o sərvətləri, imkanları qoruyub saxlamaq istəyir. Özünün sərvət və nüfuz gücünü saxlamaq istəyir. O generallar bu müharibənin uğursuzluqlarından bir salamat çıxmaq üçün üsul axtarırlar. Və Putin ətrafındakı siyasi elitanın digər təmsilçiləri də Ukrayna ilə bu cinayətkar savaşı hansısa bir şəkildə son qoymaq istəyirlər ki, özlərini qoruya bilsinlər, öz rejimlərini qoruya bilsinlər, Putin hətta qurban vermək şəraitini hesabına da olsa özlərini qoruya bilsinlər. Ona görə də belə bir proyekt var idi. Onlara əsaslanaraq Prigojin Moskvaya hərəkət eləyəcəyini bəyan elədi, Rostovu gəldi asanlıqla götürdü və bəzi məlumatlara görə Rusiya 300, bəzilərinə görə 200 kilometrə qədər yaxınlaşdı və bütün o müddətdə də müəyyən proseslər baş verdi. Bir tərəfdən Putin bütün qüvvələri işə saldı ki, Prigojindən danışığa girib prosesi dayandırsınlar, qiyamı dayandırsınlar. Digər tərəfdən görünürməyən müxtəlif qüvvələrlə söhbətlər aparıldı ki, həmin qüvvələr Prigojinə dəstək verməkdən çəkindilər. Prigojin faktı ki, özünün bəyan elədiyi 25 minlik qoşundan tək qaldı. Heç bir qüvvənin ona birbaşa dəstəyi bəlli olmadı. Və həmin şəraitdə müxtəlif şəxslər o cümlərdən Lukashenkonun apardığı danışıqlar nəticəsində bir növ prosesi dayandırmaq və prosesdən hər iki tərəf üçün itkisiz çıxmaq qərarı qəbul olundu. Və Putin rejimi hakimiyyətlərini qoruya bildilər. Prigojin isə özünün həyatını qoruya bildi və özünün imkanlarını qoruya bildi. Yəni, Prigojinə təminat verildi ki, gəlib müəyyən sayda adamlarla Belarusda qala bilərsən, sonra Wagnerin sonraki fəaliyyəti müzakirə edə bilərsən. İndi onun Avropa deyirəm, Afrikada və yaxın şərqdə müəyyən yerlərdə Wagnerin hissələri var. Onlar təkcə hərbi qüvvələr deyil, onlar faktiki
həmin ölkələrin iqtisadi imkanlarını nəzərdə götürüb, yerli müəyyən iqtisadi, yerli elitalarından bir yerdə öz ölkələrini, həmin ölkələri istismar edirlər, pul qazanırlar, sərvət qazanırlar. O imkanlar saxlanacaq müəyyən mənada Prigojinə hələlik. Və bugün isə axırıncı məlumatları oxudum ki, Putin rejimi Prigojinin 10 milyon milyardlarla rubl pulunu təhvil almışdı. Silah sursatını, texnikasını təhvil almışdı. Onların hamısını geri verdilər Prigojinə. Hətta məlumat çıxdı ki, gedib... Yəni, danışıqlar olubdur. Danışıqlar olub, müəyyən şərtlər olubdur. O şərtlər uyğunda hərəkət gedir. Yəni, Prigojin bir neçə gün Belarusa getdi, sonra qayıtdı, Moskvada, Peterburqda sərbəst hərəkət elədi. Heç kim ona toxunmadı. Və bugün də, deməli, Peterburqda FSB-nin binasında gedibdi. Wagner qrupunun müəyyən texnikasını, silahlarını təhvil alıb çıxıb gedib deyirlər, yenidən Belarusa keçib. Yəni bu açıq aydın müəyyən bir razılaşmanın əlamətləridir. Ona görə də mən bu onsuda mürəkkəb olan bu prosesləri əlavə versiyalarını mürəkkəbləşdirməyin tərəfdarı deyiləm. Mən belə görürəm ki, bu səbəbdən Prigojin başladı hərəkatı, müəyyən dərəcədə irəli getdi, ancaq ona verilən sözlər yerinə yetirilmədi. Putin də müəyyən dərəcədə geri çəkilməyə hazır oldu. Əvvəl bəyanlamış ki, məhv eləyəcəm, əzəcəm. Sonra isə faktiki bu iddialarını əl çəkdi. Ona görə də heç şeyə razılaşıb hər öz xəttinə çəkildi. Hələlik bu məsələ yekunlaşdı. Ancaq bu məsələ bitməyibdi. Əvvəla Putin Prigojini məhv eləmək üçün imkan axtaracaq. Prigojin güclənmək üçün və yenidən hərəkətə keçmək üçün zaman gözləyəcək Rusiyada və Prigojin qiyamı da, Wagner qiyamı da Putin rejiminin zəifliyini ifşa etdiyi üçün Rusiyada bu tipli başqa hadisələrin də olması qətiyyən istisna deyil.